Necəsiz şeyx? Sağ ol, elhamdülillah. Allah razı olsun. Allah sizə bərəkət versin. Dəyərli vaxtınızı ayırırsınız şeyx. Cəmiyyəti doğru düzgün şəkildə maarifləndirirsiniz. Allah sizdən razı olsun. Bildiyimiz kimi qarşıdan İslamın ən böyük ibadətlərindən olan həcc günləri gəlir. Eyni zamanda bu mübarək günlərə gözəllik qatan qurban ibadət də gəlir. Amma təəssüf ki, bugün bəzi insanlar bu ibadətlərin hikmətini anlamadan onları kiçiltməyə çalışırlar. Məsələn, belə ifadələr işlədirlər ki, ora xərclənən pulu aparın kasıblara verin, daşın başına fırlanmağın nə mənası var? Yəni, bu kimi sözlərlə dar düşüncəli insanlarda şübhə yaratmağa çalışırlar. Əsas daha narahat edici tərəf odur ki, bəzən bu fikirlərə inananlar çox olur və nəticədə cəmiyyətdə çaşqınlıq yaranır. Bu səbəbdən istəyirdik ki, siz bugün həcc və qurban ibadətlərinin mahiyyətinin, hökmünü, fəziləti və kimlərə vacibdir, kimlərə vacib deyil, ümumiyyətlə insan həyatına hansı mənəvi və maddi təsirlər göstərdiyi haqqında danışasınız. İtaəti ölçmək üçün nəyə görə məhz səfərdir, tavafdır, şeytana daş atmaqdır, yəni bu kimi fiziki rituallar icra olunur. Yəni birbaşa əxlaq və mənəvi davranış kifayət deyilmi? Elhamdülillahi vahdə və salatu və salamu alə mən lə nəbiyyə və də'mə bə'd. Selamu aleykum və rəhmətullahi və bərəkatuhu. Bilirsiniz, ən birinci, bu əmirləri bizə kim əmir edib? Biz gərək ayıraq. Bu birinci, Allah bizə əmir edib bunu. Peyğəmbərimiz əmir edib, sallallahu aleyhi ve sellem. Və bəzi insanlar çıxırlar, özlərini ağıllı sayırlar, ağıllı göstərmək istəyirlər. Məsələn, adi necə qeyd etdiniz? Deyirlər ki, məsələn, həccə gedən pulu versin kasıblara. Onda deyən adam, qoy evi var mı görürsən? Evi, maşını deyəsən var onun. Yəqin ki. Qoy o maşını da, evini də satsın, versin kasıblara. O birinci özündə göstərsin onu. Ondan sonra, əgər elə deyirsə, onun yanaşmasıyla biz yanaşsaq. Birinci, şəriət bizdən ağıllıdır. Allah nə deyib bizə? Möminlər seçim yoxdur. Allahın əmrinə tabi olmaq lazımdır. Və hər bir ibadəti də bir cür fərz edib. Birinci, ibadətlər eyni deyil. Hər bir ibadəti bir cür bizə fərz edib. Və elə ibadətlər var ki, hamısına fərz deyil. Kimin imkanı var? Yəni, şəriət bizi nəzərə alıb. Ona görə demək ki, nə üçün orucluq belə deyil, nə üçün orucluq bir ay deyil, nə üçün 10 gün deyil, nə üçün 40 gün deyil, nə üçün, məsələn, yaxşı olardı, məsələn, mən gün orta yiyib içeyim. Belə məsələlər, belə fikirlər, belə yanaşmalar dində qəbul olunmur. O, heç bir şey qəbul eləmir bunu ümumiyyətlə, qanunlarda. Dində əsas qanun odur. Bütün qanunlar əslində İslamdan yaranıb. İslam dinindən götürülüb. Belə qanunlara baxanda, indiki məsələn, görürsən ki, İslam buna o vaxt deyil, İslam dini. Ona görə belə, bilirsiniz, belə adamlara çox fikir vermək lazım deyil. Təəssüf ki, cəmiyyətdə görürsən ki, inananlar olur, o da boşluğun nəticəsindədir. Cəmiyyətdə dini cəhətdən boşluq var, əqidə cəhətindən. İnsanlar, məsələn, elə bilirdilər ki, ata-babadan gələn din imiş göy ki, amma gördülər ki, səhvdir. Səhvdir. Məsələn, cəmaat bağlanmışdı pirlərə və gördülər ki, səhvdir. Adi yas mərasimləri eləyirdilər, indi gördülər ki, səhvdir. Lazım deyil bunlar hamısı, öyle heç bir bunun əlaqəsi yoxdur. Ona görə insanlar çaşqın bir vəziyyətdədir və ona görə kim məsələn çıxır, təzə bir fikirlə gəlir, məsələn, biri gəldiyi ki, ildə bir dəfə namaz qılsın, bəsdir. Cəmaat artıq görürsən ki, inanır və ya ağlarına nəysə uyğun gəlir, məsələn, onlar istəyən kimi qəbul edirlər. Əslində düzgün olmaz, şəriət var. Onsuz da bizim şəriət rəhmlidir, bizim şəriət hasaddır, bizim şəriət hər şeyi nəzərə alıb. Ona görə belə fikirlər söyləmək düzgün deyil, batildir və elə adamlara inanmaq da batildir, düzgün deyil. Elə adamlara inanmaq. Bu da qısa, bəli. Yəni, ümumiyyətlə bu kimi adamların fikirlərindən şeyx çox baxırsan ki, rəyləri oxuyanda, videolarda rəyləri oxuyanda çox adamlar çaşqınlığa düşüblər. Ondan belə suallar verirlər bizə ki, siz onlara aydınlıq gətirəsiniz və o çaşqınlıqdan çıxsınlar. Bilirsiniz, yenə deyirəm, boşluqdur. Boşluqdur. Məsələn, bir qism bizə qulaq asmır, deyir ki, saqqal görən kimi elə təbliğat gedib ki, saqqal, deməli, saqqal nəsə başqa yoldur, başqa nəsə Avropa ölkəsinə bağlayırlar və s. Biri, məsələn, ağlar din təbliğ eləyir bizə, gecə gündüz ağlamaq.
ifrata varmaq şəxslər barədə elə təqdim olunur. Ona görə çoxsu da mollaları görüblər. Mollalar da köhnə, məsələn, görürsən o vaxtı məsələn, adi iş görürdülər də və ya hansı bir böyük günah sahibi idi, indi mollalıq eləyir. Ona görə biraz inam, etibar yoxdur. Ona görə belə adamlar çıxır, kimsə biri belə qəşəng danışır, dərhal məsələn, təsdiqləyirlər onu. Və ən böyük məsələ, çətinliyi, ən böyük çatışmamazlıq nədir? O adamlar ki, kimlər ki inanır, onların dindən xəbəri yoxdur, İslam dinindən. Onlar İslam dininin dərk eləməyiblər, başa düşməyiblər. Düzgün olaraq çatdırılmayıb, ona görə. Bəli. Burada dua ilə bağlı bir sualımız da var ki. Bəli. Deyir ki, siz həmişə deyirsiniz ki, evində belə oturub dua etsən, Allah onu qəbul edir. Bəli. Bəs deyir, bu rituallar, dini ayinlər, yəni səfərdir, tavafdır, müəyyən geyimdə olmaqdır, yəni bu ehram bağlamağı deyirlər. Bəs bu rituallar nə məna kəsb edir ki, bunların əvəzində evində oturub dua etsən deyə kifayət eləmirmi? Bilirsiniz, biri var evdə, biri var adam çıxır, tamamən başqadır ab-hava, təsiri də başqadır. Hər bir, yenə qeyd etdim, hər bir ibadətin öz onu əda eləmək üçün öz yolu var, öz ədəbi var, qaydası var. Bunun özü də bizə şəriət deyib. Şəriətdən ağıllı deyilik ki, bəli, evdə deyilsən dua, biz etiraz eləmirik, amma hər şey evdə olmur axı. Bayra da çıxmalısan, aydındır. Bayra da çıxmalısan, insanlarla oturmalısan. Müəyyən bir yerlər var, xüsusi yerlər, ibadət üçün. Məsciddir, məsələn, Məkkədə Kəbədir, sonra Mədinədə Peyğəmbərin məscididir, sallallahu əleyhi və səlləm. Və həmçinin Yerusəlimdə Qüdsdir. Onlar tamam başqadır, insan özü də bilir. Hətta dünyavi məsələlərdə insan evdə otursa nə olacaq heç nə? Yəni bunlar dünyavi məsələdə evdə oturmurlarmı? Dini məsələ gələndə dedilər, gəlin evdə oturaq da heç yana getməyək. Bunlar hamısı, bilirsiniz, bilmirlər cəmiyyətdə savadsız insanları necə allatsınlar, necə çaşdırsınlar. Şəriət bizə deyib, evdə də belə elə, bunu elə, bayırda bunu elə, müəyyən yerə gedəndə bunu elə. Elhamdülillah, heç bir çətinlik yoxdur. Və əgər o həcci misal gətirmək istəyirsə, həcc onun hamısına vacib deyil ki. Həcc kimə vacibdir? Həcc kimə vacibdir? Kimin fiziki cəhətdən gücü var, sağlamlığı buna yol verir. İkinci də kimin maddi cəhətdən imkanı varsa. Maddi cəhətdən imkanı yoxdursa, həcc sənə vacib deyil. Ona görə İslam hamısına deməyib ki, çıx ki, get səfərə Məkkəyə. Hamısına deməyib. Kimin imkanı var, onlar üçün deyib. Aydındır. Və kim ki imkanlıdır, o gedəndə, əlhamdülillah, əgər o həcci gedirsə, deməli, o zəkat da verə bilər, sədəqə də verə bilər. Yəni, həcci gedəndə, onlar elə başa düşürlər ki, bir dənə həcdə, həcci gedəndə kasıblar qaldı ac. Yox, bunun zəkatı var. Sadəcə savadsızlıqdır, İslamdan xəbərləri yoxdur. Ki, İslamda zəkat var, İslamda sədəqə var, nəzir var, İslamda bəzi münasibətlər var, kəfarələr var, qurban var, ətlə, heyvan kəsməklə ətin paylanmağı var kasıblara. Əksinə, bunu danışan İslam dinindən xəbəri yoxdur və ya savadsız kütləni allatmaq üçün belə üslubları əl atır. Bəli. Allah razı olsun şeyx. Biz də elə o kütləni allatmasın deyə sualları sizə Allah razı olsun. Gətirəsiz. Allah sizdən razı olsun. Həcclə bağlı toxundunuz, çox gözəl toxundunuz. Burada belə bir sual da görsəniz ki, bu çaşqınlıqdan əmələ gəlib. Deyir ki, milyonlarla insanın eyni anda toplanmasının hikməti nədir? Yəni ki, bu baxır ki, cümə namazıdır, həcc ibadətidir, bayram namazları olsun. Bu sadəcə deyir, bir izdiham yaratmaq anlamına gəlib çıxmırmı? Bilirsiniz, yenə deyirəm, şəriət bizdən ağıllıdır. İzdiham əksinə İslam dini insanların haqların, insanların salamat qalmaqların tərəfindədir. İnsanlara zərər olmağın, təhlükə olmağın əleyhinədir İslam dini. Ona görə sadəcə boş söhbətlərdir də. Yenə allatmaq üçündür. Hər bir cəmiyyətdə görsən yığıncaqlar olur, konferanslar olur. Onda konferanslar çıxsın desin ki, COP29 oldu da, o nöş oldu, nə üçün cəmaat yığıldı, nəyə lazımdır bu,
o da təyyarə pul xərcləndi. Ondan danışır, yoxsa həcdən danışır? O boş boğazlardır, necə deyirlər. İşləri gücləri yoxdur, savadsız kütləni anlatmaq üçündür. Elhamdülillah, şəriət deyib bizə kimin imkanı var gedir, izdiham olmur. Olsa da o müvəqqəti bir şeydir, bir neçə günün içində olan bir hadisədir. Ona görə elhamdülillah Allah rahatlaşdırır, bəli. Ümumiyyətlə şeyx, belə baxanda bu suallar yaranır, bu hamısı avam kütlədən yaranan suallardır. Yəni bu insana dindar kimi adlandırırlar bu belə danışanları. Problem, müşkül məsələ budur da, kütlə savadsız olduğuna görə dini cəhətdən. Düz deyə, hamısı demirəm savadsızdır, amma kim ki bilir, görürsən bildiyi də təzdən gərək oxuya. Heç nədir, düzgün oxumuyor, düzgün yanaşmır məsələlərə. Ona görə, bu da təbii də olur belə şeylər, amma insan gərək soruşa bilmədiyi şeyləri düzgün adamlardan, elmlilərdən, dini cəhətdən elmlilərdən. Yoxsa məsələn, indi jurnalist tutaq ki, dindən danışıbsa, görün nə baş verəcək. Həm özün aparır zəlalətə, azmağa, həm ona qulaq asan adamları. Ona görə hər bir işin öz sənətkarı olmalıdır və öz sənətkarı var. Durum saat hansı bir sənətdən danışır, düzgün deyil axı. Mən bunu oxumuşam, mən bundan danışıram. Kim nəyi qoyub ondan danışsın. Onda məsələlər düzələcək. Bəli. Allah razı olsun şeyx. Bir dənə də belə şübhəli sual var. O suala da cavablanmışsınız. Bəzi qurban əhkamlarından soruşardıq sizdən. Deyir ki, bayram namazından əvvəl kəsilən heyvan qurban sayılmırmı? Yox, bilirsiz, şəriət necə deyib elə də. Şəriət necə deyib elə edin. Şəriətcə, baxaq şəriətimizdə bir də qanunumuzdur bizim. Rabbani qanun, ilahi qanunumuz. Və şəriətdə gəlib ki, Allah Teala buyurur ki, fasalli li rabbik. Fasalli li rabbikə vənhar. Yəni namazı qıl, sonra qurbanlığı kəskinə. Ona görə qurbanlıq bayramında. Qurbanlıq bayramında Zilhiccənin 10-u. Müsəlman ayına. Qurban namazdan sonra kəsilir. Namazdan sonra kəsilir və qurban günündən əlavə də 3 gün əlavə. 3 gün, yəni Zilhiccənin 10-u bayramdırsa, 11-i, 12-si, 13-ü məğrib namazdan sonra kəsə bilərsən. Qurban sayılır. Zilhiccəyə aid. Qurban bayramına aid. Bəli. Amma kim ki qurbandan qabaq kəsirsə, o səhv edir, düzgün deyil. Qanun necə dəhliyətdir? Qanunda necə yazılır, belə et. Ne üçün başqa hansısa dövlətin qanununa belə açıq aydın danışsan, sənə imkan verməzlər, sənə pis baxacaqlar, sənə deyəcəklər, belə. Biz dinin də qanunları var. Dinin ilahi qanunlardır. Dövlət belədir ki, görürsən ki, dövlətlər dəyişə bilər, başqa dövlətə gəl sonra öz qanunu var, başqa dövlətə. Amma ilahi qanun bir dənədir. Bir dənədir, necə nazir olub əvvəl gündən, elə də davam edir. Harada olursan ol günə. Təəssüf, bəli. Bu əhkamlar barədə bir suallarımız var şeyx. Onlar da inşallah ki, inansılı insanlar üçündür bunlar. Qurban hansı heyvanlardan kəsilir? Qurban əslində kəsilir, təyin olunmuş şey var. Şəriət təyin edib, dəvədir, danadır, danaya aid camış da olar, keçidir, bir də qoyundur. Bəli, bunlar qurbanlıqda, bunlar kəsilə bilər. Amma toyuqdur, qazdır, ördəkdir, induşka, onlar qurbanlıq üçün deyil. Bəli. Ümumiyyətlə, qurbanlıqdan əlavə qurbanlar ki, kəsilir. Bu qurbanlar, hansıları qurban adlandırmaq olur? Qurban o qurbanlar ki, Allah üçün edilir, itaət məqsədi ilə. Qurban odur. Məsələn, biri var, tutaq ki, biri kəstirir, ət istəyir, məsələn, istəyir ət və ya toy eləyir. O qurban deyil. Amma məsələn, yemək üçün məsələn. Amma qurban isə hansı ki, o vaxt ki, sən Allah üçün eləyirsən bunu. Allahın əmrinə görə, məsələn, nəsə şükür əlaməti kimi və s. Onda qurban sayılır. Bəli. Bu el arasında deyil. Düzdür, bizdə bir məsələ də var. Qurban bizdə deyəndə ümumiyyətlə heyvana nəzərdə tutulur ki, amma əslində qurban bütün namaz da qurbandır. Qurban çünki yaxınlıq deməkdir, yaxınlaşmaq. Namaz da qurbandır, oruç da qurbandır, həcc də qurbandır və s. Sadəcə məşhur olub heyvan kəsilməyə daha çox istifadə olunur, bəli. Bu el arasında bir deyimlər var şeyx. Məsələn, birinin
övladı olur, o əqiq deyirlər. Əqiq qurbanı və yaxud birinin uzaq səfərdən gəlir, qurban kəsirlər. Allah şükür əlaməti kimi. Allah eyb etməz. Bunların vaxtla əlaqəsi yoxdur. Yox, bunların vaxtla əlaqəsi yoxdur. Bunların vaxtla, məsələn, əqiq uşağın doğulmağı ilə bağlıdır. Səfərdən gələn, səfərdən gəlmə ilə bağlıdır. Ola bilər, nəzir eləsin. Nəzir eləsin, şərtdir. Şərtdə baxmayaraq bəyənilmir. Məsələn, oğlum əskərdən gəlsin, qurban keçsin və ya imtahandan yaxşı keçsin, yaxşı qiymətlərlə qurban keçsin. Bu cür bəyənilmir. Elə bil ki, paxılın nəziri deyirlər buna, paxılın. İşi düşəndə Allaha deyirsən, ya Rabbi, bir dənə bu olsun, bir dənə qoyun keçsin, məsələn. Amma gərək disə eləyə. Gərək disə, onda gərək eləyə. Bəli. Qurbanın əsas şərtləri hansılardır ki? Heç nə, əsas şərtlər odur ki, birinci vaxtına uyğun olsun, vaxtında olsun. İkinci, düzgün seçim olsun, düzgün heyvan. Üçüncü, o heyvan eybilərdən uzaq olsun, sağlam olsun, xəstə olmaz, açıq aydın eyibli olmaz. Məsələn, kör və s. yaşlısın və s. Həm yaşı da uyğun olsun, çünki qoyunda ən azı 6 aydır, keçidə 1 ildir ən azı, danada 2 ildir, dəvədə də azı 5 il. Buna uyğun olsa, elhamdülillah kəsilir qurban. Bəli. Bəs qurban kəsənin şərtləri, xüsusi şərtləri varmı? Xüsusi şərtləri odur ki, sadəcə kəsməyi bacarsın, heyvana əziyyət verməsin. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, öldürəndə rahat öldürün, yəni yaxşı öldürün, yəni əzabla yox. Ona görə kəsən adam bilməlidir ki, əsas nə kəsilir, hansı damarlar kəsilir ki, heyvan rahat ölsün. Bilən adam eləməlidir bunu. Əks halda heyvana əziyyət verirsən, o da olmaz. Qadın da kəsə bilər mi qurban? Əslində qurban qadın da kəsə bilər. Düzdür, bizdə el arasında yarı qadın kəsməz. Amma Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında qadın kəsdi, heç də demədi Peyğəmbər sallallahu aleyhi ve sellem. Əgər nəsə qadağan olsaydı, deyərdi, yox, qadın olmaz. Buna görə əslində qadın kəsə bilər heyvan. Lakin bizdə nədirsə yayılıb ki, gör ki, ayıbdır və s. Heç bir ayıbı yoxdur şəriətlə. Bəli. Allah razı olsun. Allah razı olsun.